Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərimiz var efirdədir. Studiyada Elnarə Məmmədlidir. Bakı-Quba yolunun 98-ci kilometrliyində Siyəzən rayonu ərazisində ağır yol nəqliyyat hadisəsi baş verib. Belə ki, mikroavtobusla yük maşını toquşub, qəza zamanı sürücülər və mikroavtobusda olan 5 sərnişin dünyasını dəyişib. Əraziyə polis əməkdaşları cəlb edilib, xilas etmə tədbirləri görülür. Hadisənin təfərrüatları barədə xəbərimiz varın 14:50 olan buraxılışında ətraflı məlumat veriləcək. Daha bir ölümlə nəticələnən ağır yol qəzası Bakının Qaradağ rayonu Löhbatan qəsəbəsində qeyd alınıb. Belə ki, minik avtomobilini idarə edən sürücü yüksək sürətlə yük maşınına çırpılıb. Qəza nəticəsində minik maşını deformasiya uğrayıb, içərisində olan sürücü və sərnişinlər avtomobildə sıxılı vəziyyətdə qalıblar. Əraziyə Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinə əməkdaşları cəlb edilib. Avtomobildə sıxılı qalan sürücü və ön oturacaqda olan sərnişinin meyidi çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Arxa oturacaqda olan sərnişinlər 21 yaşlı Məmmədzadə Razi Sakitoğlu və 25 yaşlı Allah yarlı Kənan Şöhrətoğlu ağır xəsarətlərlə kliniki tibbi mərkəzə yerləşdiriliblər. Hər ikisinin vəziyyəti ağır olaraq qiymətləndirilib. Faktla bağlı avtotexniki ekspertiza təyin edilib. Belə hörmətli tamaşaçılar, xəbərimiz vardan hələlik sizə çatdıracağımız xəbərlər bunlar idi. İndi isə bağlanırıq həmkarım Murad İbrahimoğluna. Hər vaxtınız xeyir olsun, Murad. Hər vaxtınız xeyir olsun, Elnarə. Murad, yəqin ki, izlədin, ağır yol nəqliyyat hadisələri baş verib. Nəticədə, yəni 7 nəfər bir yol nəqliyyat hadisəsində həyatını itirib, digər yol nəqliyyat hadisəsində isə 2 nəfər həyatını itirib. Buna bağlı nə deyirdin? Elnarə, təəssüf ki, bu cür hallar demək olar ki, artıq hər gün qarşılaşırıq bu cür qəzalarla və istər xəbərimiz var da, istər xəbərlərdə və bunları biz izləyicilərə təqdim edirik. Sürücülərdən yola çıxarkən bir daha ehtiyatlı olmalarını xahiş edək, onlara tövsiyə edək və nəzərə alsaq ki, yağışlı günlər də bizi gözləyir, qarşıdan qış gəlir, xüsusən yağışlı günlərdə yola çıxarkən daha diqqətli olsunlar, çünki ani diqqətsizlik dəhşətli hallarla ölümlə nəticələnə bilər ki, biz də bunun artıq şahidi olduq. Bəli, olduqca diqqətli olmalıdırlar ki, bu cür bədbəxt hadisələr olmasın, yaşanmasın. Az sonra ITV Xəbərin 12 buraxılışında bildiyim qədər bir sıra mühüm xəbərləriniz olacaq və bir məqama diqqət çəkmək istəyirəm ki, Ermənistanın hələ də dəqiq mina xəritəsinin Azərbaycan tərəfə təhvil verməməsi ötən gün 8 nəfərin minaya düşməsinə səbəb olub. Bununla bağlı hansı xəbəriniz olacaq? Bəli, Elnarə, doğru qeyd etdiniz. Ötən gün 8 nəfər Kəlbəcərdən minaya düşüb və bununla bağlı artıq Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə Twitter hesabında paylaşım edib. O qeyd edib ki, Ermənistanın Azərbaycanda yerləşdirdiyi yüz minlərlə minanın hər tərəfli və dəqiq xəritələrini verməkdən imtina etməsi pislənilməlidir. Həmçinin Müdafiə Nazirliyinin təşkilatçılığı ilə jurnalistlərin Kəlbəcərə dekabrın 14-də mina partlayışlarının baş verdiyi əraziyə də səfəri başlayıb. Bununla bağlı xəbərimiz olacaq. Murad, daha bir xəbəri soruşmaq istəyirdim. Deməli, Fransada dünən məlum oldu ki, futbol üzrə dünya çempionatında Fransa artıq ikinci finalçı oldu. Və bildiyim qədər azarkeşlər arasında gərgin anlar yaşanıb. Bununla bağlı hansı xəbəriniz olacaq? Bəli, Elnarə, dünən fransızlar artıq ikinci finalçı olaraq adlarını qeyd etdilər. Onların rəqibi Argentin olacaq finalda. Belə ki, 2-0 hesabı ilə Mərakeşi üstələyən fransızlar finaldadılar və bu oyun ictimai televiziyada və 90 FM-də birbaşa təqdim olundu. Oyundan sonra isə Fransada Mərakeşli və fransız azərkeşlər arasında toquşma yaşanıb. Hadisəyə polis əməkdaşları müdaxilə etməli olublar. Onlar gözyaşardıcı qazdan istifadə ediblər. Bununla da bağlı görüntülərimiz olacaq. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.